Mən istəyirəm bir görüntüləri görək. İlk tanışlıq vardı burada. Hər kəsə bir daha hali olsun mövzu. Sonra mən səbəbini deyim. Bəli, bu bizim ilk tanışlıqda qeydə aldığımız görüntüləridir. Eldar yaxınlaşdı. Eldar yaxınlaşdı. Bəh, bəh, Mətanət xanım tam hazır idi. Tam hazır. Oynayırdım, uşaqsiya çatmışdım oradaydı. Tam hazırdı. Və dünən biz təqdim edəndən sonra bunu Surdo tərcüməçimiz də gəlmişdi. Ayda xanım sağ olsun, yardım etdi, görüşdülər, gəlsinlər dedilər. Aytən getdi, kadrları təqdim edəcəm, necə elçilik keçdi, böyüklərin xeyri, duası. Və dedilər ki, biz gedək bir qazaxa da ev eşiyi baxaq, qərar verək. Amma biz dünən hazırlaşanda efirə zəng elədilər və biz qazaxa getməyəcəyik dedilər. Və təbii ki, dünən Aytəndən səbəbini soruşacaqdım. Aytən, gəl, xoş gəlmişsən. Mənim qızım, əməkdaşım, dostum, sevimliyim. Bilmirəm, mən uşaqlarıma necə sevgimi ifadə edim. Gəl, əyləş, Aytən Əhmədova. Çünki bilirsiniz ki, desən ki, bu dəqiqə Qədəbəyə getmək lazımdır. Gedəcək, çəkib axşama kimi çatdırıb gətirəcək. Amma dünəndən hamı onu top atəşində tutur ki, elçiliyə gərək bizi də apararsın. Mən soruşacam, sən özün orada necə apardın, nə etdin? Soruşdum kim tərəfindən? Qaraşmışdıq ki, gedirik. Kim imkan etmədi, mən gedim oynayayım. Məni kim qoymadı oynamağa? Tamam, Aytən deyir ki, sujeti təqdim et, çünki ona baxaraq daha çox münasibət bildirə biləcəklər. Və elçilikdən olan sujetimiz... Məndən yaxşı vaxt ola, bugün axşam vaxt ola Çiçək taxıb yaxana, əllərim xoş vaxt ola Qurbanım gözü qaşına, deyiləm özü başına Mən çox danışıram ki, gəlim sənin xoşuna Buradan sizin qabı yətək, elçilərim düzülər Toyaq kimi sən küsməsən, toydan sonra düzələr Xoşuma gəldi, yaxşı ailədir, düzəlsələf xoşbəxt olsunlar, xoşum gəlir, qəşəng qızdır. Buramı da bəyəndim, qızı da bəyəndim, qızı da gözümüz üstə saxlayacaq. Dez düzüm qədəhləri, dez düzüm, çay süzüm əl qədəhlərə, çay süzüm, qonaqlar hamısı gəldi. Məclisimiz düzəldi. Cəmalətin dayı, xeyr işə gəlmişik, indi... Alınar, alınmaz qismətdir, amma istəyərik ki... İşi Allah düzəldəşir, Allah düzəldənəsə alınır. Adamımız yaxşı olsun, bizə onun ya pulu, ya varı, ya dövləti lazımdır. Mənə onun kürəkənimin adamlığı, insanlığı lazımdır ki, biri-birini dil çapıb danışdıra bilsinlər. Allah yazıbsa, olacaqdır. Yazmayıbsa, neyinək? Allahın işidir. Böyüklər idarə eləyərsə, biri-birinə mehriban olar. İnşallah bunlar olar. Çay yolu bindi bizə dost, səninə söylərik dost. Televiziyə baxırdıq, mənim qız çağırdı mənə. Biri belə-belə də oğlan var, xoşuna gəldi. İkisinin də eyni problemi var. Daha o yaxşıdır ki, bir-birin başa düşə bilər. Çay süzün əl qənəhlərə, çay süzün əhəl. Qədəhləri tez düzün, çay süzün ay qədəhlərə, çay süzün. Tez düzün, qədəhləri tez düzün, çay süzün ay qədəhlərə, çay süzün. Sual verin, mən deyiləm sizsiniz. Bu görüntüləri görəndən sonra mənim kimi qazaxa hazırlaşmazsınız mı? O cür öpüşdən sonra dayanana gəl baxıram, oğlanla qız necə oxşayırlar öz aralarında. Çox bənziyirlər bir-birinə. Mən soruşacaqdım ki, Aytəndən, Aytən həyatda da mı? Deyirdilər, ər arvadın qabı bir, suyu bir qab. Yəni, torpağı bir yerdən yoğrular, belə sözlər var. Yəni, o qədər bənziyirlər. İlk öncə danış, getdiniz. Deyil mi? Əvvəlcə deyim, Eldarın ailəsi səhər saat 6-dan Qazaxdan yola düşmüşlər Qəbələyə. Hətta bizdən tez çatdılar, yəni o qədər həyəcanlıydılar. Amma hazırlıqlı da güllü, çiçəkli, xonçalı gəlmişdilər. Biz həri tanışlıq deyirik də buna, düz deyil mi? Tanışlığa gəlmişdilər. Biz düşünürdük ki, həri olsun, sonradan elçiliyə, çünki Lalə xanımı da dəvət etmişdilər. Hazırlıqlıydılar, xüsusilə Şahlı xanım özü bəyənmişdi deyə qızı, başqa bir namizədi istəmədi görsün, dərhal qazağa getdi hazırlaşmaq üçün. Ailəli hamısı gəldilər, atası, bacısı, qardaşı öz hamısı. Qız tərəfdə çox mehriban ailədir, yığılmışlar. Allah babaya, nəniyə də ömür versin, baba, nənə. Biraz məsləhətlərini də verdi həmən Cəmaləddin dayı.
maraqlı söhbətlər oldu. Harda işləyir? İndi biz bilirik ki, Eldar bərbərdir. Və sən demişdin ki, bağlantıda ilkin razılığa gəldi. İlkin razılığa gəlmişdilər və dedilər ki, bizdə bir adət var, Qazağa gedib oğlanın ailəsini sorğu-sual eləməliyik digər kənd cəmaatına. Bunu qız evi dedi Qəbələdə. Aha. Biz də gözlədik ki, onlar Qazağa gedəcəklər. Amma sonra bir gün sonra zəng gəldi ki, biz Qazağa getmirik. Bir də bir söz deyim. O qızla oğlanın çünki görüntülərini gördüm, tək söhbət edirlər, sən də oradasan. Bax, o, indi desəm nə eşitmədin, çünki danışıb və eşitmirlər. Amma gördün, gözdə bir işıq olar. Enerji, enerjiləri tutdu. Bəli, bir baxar belə. Sən baxışdan anlarsan ki, bu baxış fərqli baxışdır. Vardı mı o baxış o ikisinin arasında ilk görüşdə? Çünki bəziləri desə də ki, ilk görüşdə... Eşq olmaz, bəziləri deyir ki, yox, elə ilk baxışda bir könüldən min könülə aşiq olmuşam. Vardı mı Aytən bu? Çünki Aytən özü də sevgi üstündə ailə qurduğu üçün Aytən bu baxışı tanıyar. Mütəxəssislər qeyd edir ki, bu cür uşaqlar adətən çox seçimli olurlar. Amma bir-birini görəndən sonra həd edilər və valideynlərin öhdəsinə buraxdılar hər ikisi. Yəni, qızın ailəsi də razı idi. Düşünürdü ki, ilkin olaraq tanışıqdan çox yaxşıdırlar, Qazağa gedəcəyik. Amma Qazağa gedəsi olmadılar. Mən istəyirəm ki, səbəbi özünüz açıqlayasınız. Tamam, mən açıqlayayım. Mən dedim, sən deyəsən, amma mən açıqlayayım. Niyə mən açıqlayıram, onu da deyim. Çünki mən dünən mövzuya girişi fərqli istiqamətdə qoymuşdum. Və hətta vəziyyət belə yerə çatdı ki, oğlan evi özü zəng etdi. Mən də dedim ki, axı mən cümləmi bitirməmişəm. Biz Qazağa getmirik. Niyəsini deyim mi? Çünki birbaş elçiliyə gedirik Qəbəliyə. Ay Allah, ürəyini düşdüyüm. Valə xanım, deyil də bu, cürəndən öldük, bu reklamları keçirsiniz, keçirsiniz. Hətta deyirdilər ki, Aytən gedir. O nə də aşkım? Qazağa getmirik, elçiliyə gedirsən. Sən üçün gedək inşallah elçiliyə. Bu nədir? Bunu qoyacam xonçaya ki, bu münasibətə göz dəyməsin. Balam mənim üçün göz muncuğu alıb gətirib ki, göz dəyməsin. Sağ ol, elçiliyə, sağ ol oğlum.